Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz. Sizləri İsmayıllıdan salamlayırıq və indi sizlərə İsmayıllının Bizlan kəndində çox gözəl mənzərəli bir yerdə sizlərə ümumi sahəsi 20 sot torpaq sahəmizi və içində olan çox gözəl bir evimizi çəkib sizlərə təqdim edəcəyik və sizlərə təqdim edəcəyim evimiz 5 otaq, bir sanuzer və bir mətbəxdən ibarətdir. İndi isə sizlərə həmən ərazinin çöl hissəsi təqdim olunacaq. Sonra isə həmən əraziyə gələn yolda sizlərə təqdim olunacaq. Həmən ərazinin həyətyanısı ilk öncə evimizin içəri hissəsi sizlərə təqdim olunacaq. Daha sonra isə bağımız təqdim olunacaq. Sonda isə telefon nömrələrimiz və yerimizin də qiyməti sizlərə təqdim olunacaq. Buyurun baxın. Gördüyünüz kimi əziz və hörmətli dəyərli izləyicilərimiz, həmən əraziyə gəlmək üçün yolumuz gəlir bu hissədən, yəni Bakı İsmayılı Qəbələ magistral yolundan, yəni gedən yoldan sol tərəfdə düşürsünüz. Düşdüyünüz zaman bu hissədən gəlirsiniz. Buradan isə həmən bu əraziyə gəlmək üçün buraya ilə gəlib bura daxil ola bilərsiniz. Ərazimiz isə yerləşir sərhədləri çöl hissəsi buradan belə gəlir. O hissəyə qədər buradan da düz gedir buraya ilə üzü aşağı. İndi isə daxil oluruq həmən ərazimizin həyətyanısına. Həyətyanı sizlərə təqdim olunacaq. Sonra isə evimiz sizlərə təqdim olunacaq və bağımız da arxasıca təqdim olunacaq. Sonda isə telefon nömrələrimiz və evimizin ümumi qiyməti də sizlərə təqdim olunacaq. Gördüyünüz kimi işıq köşkü hazırda sizlərə təqdim olunur. Və nəzərinizə çatdırır ki, sizlərə təqdim etdiyim bu gözəl evimizin qazı, işığı, suyu, bütün kommunalları hər biri tam qaydasındadır. Daxil olduq həyətyanıya. Gördüyünüz kimi evimiz hazırda sizlərə təqdim olunur. Geniş formada. Burada belə bir balaca quraqlıq yerləşir bu hissədə. Burada bizim geniş formada bir quraqlığımız tikilib, yəni istifadəyə verilib. Çox gözəl, geniş formada tikilib. Gördüyünüz kimi əziz hörmətli dəyərli izləyicilərimiz, çox səliqəli formadadır. Əziz izləyicilərimiz, ilk öncə sizlərə sanuzer təqdim olunacaq. Sanuzer hazırda sanuzer sizlərə təqdim olunur gördüyünüz kimi.